Sizin nə baş verdi Binəqədi rayon polis idarəsinin əməkdaşları? Bax, sizi döyüb bu hala saldılar. Səbəb nə idi? Dövlət əmri aldılar. Polislər məcburi başını əlmür aldılar. Ama sürmeni özüm sürürdüm. Daha özüm darıyordum. 9000 kralda yerleşen Heydar Ayan'ın mesleği yanında apardılar. Mesleği yanında kendimi mecburi köşünleri sürgün edilmişler oradan öz evlerinin zorun elini alıp karası göndermişler. Gidende bir 30-40 tane herhalde sırf Ford kazanmak beni üç başından var idi orada erazide. 100-200'e yakındı polis var idi. Öyle bir yüzden hapsın ötünden kapalıken her pulu verilir. Kasından buradan kösürülür. Sürün onları taşıyordu. Tanımadığımın formada kök dolu. Yani 55-60 yaşlarında. Yakınlaştı böyle ki sen git yakınlaş orada kök arama formada. 15 soktu. Yıl onu aşına apar terter zorasında düşür. Gel buraya yarıma. Senetlerin yetkiyi tırsal, sana yol pulu hesaplansın verilsin. Bunu size Binəqədi rayon polis əməkdaşları dedi de. Sonra dürcəndim ki, adı Namik imiş. Namik? Bəli, birinin adı... Namik İsmailov, Binəqədi rayon polis idarəsinin rəisi. Bəli, bəli. Birinin adı Namik imiş, birinin adı Oktay. Ha, Oktay, mavini de onun, kök oğlu, kök oğlu. Mavini bir de, hə, rəis öyle. Ama mülkü cimdəydi. Sizi döyən kimlər idi? Bax, niyə döydülər? Şəxsən ikisi. O Oktayla Namik sizi döydü şəxsən. Şəxsən ikisi, bəli. Dörd tərəsi qolumu tutdu polislər. Serjantdan dörd qolumu tutdu, ikisi də döyürdü. Polis serjantları qolunuzdan tutdu, rəisindən, rəisin mavini sizi döydü, bax. Bu hala saldı. O kadar zamanı araya girdi. Ellerini beni aldılar. Onu konuştular ki araya girmeseydiler. Belki de orada inan Allah'a membeydi. Ben gönderecekler var ise. Siz Semaşki'ye ne vaxt getirilmiş? Ben oradan çıktım başına kaçtım. Bunlar dalınca kışkırdılar ki tutun onları. Onlar tutun basit seri. Ben önce kaçtım başına ki hara değilsiz aparırım. Hara değilsiz aparırım. Vətəndaşlar dedim, verin mənə, aparım, hara deyilsin, problem yoxdur. Pulunuzdan nə pulunuzdan istəmirəm. Elə həmin yerdə döydülər sizi. Həyatın ortasında, bəli, qaranlıqda yerə bax, yerə bax. Dizlərimi qoydular, yerə bax, boynumu rəydilər. Dizindən elə çırptı, sinəmə, qarınıma, bax belə. Onu biri dəyəndə, istəyəm ki, nəsə qarınıma nəsə olma. İşte sonra da skor geldi, skor geldi dedi ki sen Sebaşkanlıksan. Git Sebaşkaya. Ve o kaçkınlar aparırdı, zolağın ahırı ne oldu? O kaçkınlar hiç de. Soruşuram ki bir har aparım sizi. Bir dul kadındı. Onun son 5 yaşında bir oğlu var yanında. Göz yaşı elinde deyir ki ne cimde pulum var ne gitmeye yerim var. Ama ona deyir ben bilmirəm para gidip. İşte dostumun evinde bir otaklı ev var. Kırdanında parımı ona salmışım. Ki yazıqlar çöldə qalmasınlar, adam qaşqınlardı. Getməyə yer yoxdur. Bu qar gilə falan söyləmişəm ki, bu qarda da xaçıra getmək və qoy, bazarıqsa deyilib qoyub, deyim ki, bir gün heç olmasın, qalsın orada yazıq çöldə, yanvar ayında hara göndərəsən, koca qarda körpə uşaqdır, onun nəyini mi olar ki? Onları oradan çıxartmaqda səbəb nə idi, bilmədik. Ha? Səbəb nə idi? Məlumatınız yox idi, niyə çıxardınız? Vallahi bilmirəm. Deyəsən, ora plana düşüb, nədir, dövlət tədbiri deyin ilə kim gəldi sürtdüyə gətirib atırlar başına. Öz fəhlələrlə, öz briqadalarla, polislər. Binanın ekstrini boşaltdılar da, arası bir 100-ə yaxın başı səfər verilmişdilər. Deyir, get ki, ora apar tərtərə düşüb, deyirəm, hara, az kəndirə. Bir apar turlarla tərtərə də belə deyək. Səs yazısı var da, döndülər, Polat mənim digər jurnalistə qulaq asmışam. Onu deyəsən, öz telefonda WhatsApp-dan götürdü, hətta canlı yayıma da qoydu. İndi sağlamlığınız necədir, həkimlər nə deyirlər? Sağlamlığım gecə işlə. Əməliyyat olmuşsunuz gecə? Həkim dedi ki, əməliyyat olmasa mümkündür. Doğradılar, töktülər.
Nədən əməliyyat elədilər, bilmədim. Qarın boşluğunu yırtığı küt zərbə nəticəsində qarın boşluğunu cırırıb. Bağarsaq boğulmasa belə gəlmişdi. Gecə ilə əməliyyatı götürdü həkimlər. Şimdi mən özüm ölümlər, vəziyyətimi izədim vaxtı ilə. Hələ də ağrılarınız var da. Ağrılarım var, nədir? Uçuluram, narkozdan təzəcə çıxmışam. Allah bunların bəlasını versin. Hələ bir tanımaz dağımda şər atır. Dövlət qurumlarına, adiyyəti qurumlara nə demək istəyərdiniz? Bundan bağlı. Mən o rəisdi, nə demək ondan? Namik İsmailov. Dəhşət dərəcədə çəkindim. Hələ birinci dəfə mən həyatımda bu cür qorxurdum. O İlham Əliyevdən də, Mehriban xanımdan da, Ramil Usumovdan da, Zakir Qaralovdan da tələb eləyirəm. Mənim şəxsi təhlükəsizliyimi təmin eləsinlər. O adam qərarlıdır və heç kimi də saymır. O durduğu yerdə gəlib burada məni öldürüb qanımı batıracaq. Dünəndə telefondan zəng edib hədələyirdi. Adımı elədim telefonu. Sizi hədələyirdi. Bəli, apar deyir, onun pulunu ver. Gəl deyir, sən deyir, yol pulunu verəcəm. Ay deyirəm ki, istəmirəm yol pulunu. Mən bunu aparım, ara düşürüm axı. Göydən Allah baxır, bu ailə gedəcək yer yoxdur. Bunu ara göndərsən ağzı qaranlığa tərtərə. Adiyyəti qurumlardan, prezidentdən, vicdən. Deməyiz olsun ki, təhlükəsizliyi təmin eləsin. Yəni, həyat təhlükəsizliyi təmin eləsinlər. Mən bilirəm olsun da bu cür insanlara cəzalanmasını tələb eləməyim absurddur, bu mümkündür. Belə baxıram, belə bunlar belə gəlib, belə gedəcək. Heç olmasa mən ayağa qalxıb, özüm başımı sarıma baxana qədər mənim təhlükəsizliyim təmin olmasını tələb edirəm.